Değerli dostlar, aziz YouTube kanalımız izleyicileri, her birini salamlayıram. Demek bugün bu slaydı hazırlamanın məqsədim Afrikanın siyasi xəritəsi üzrə həm mövcud bilikləri möhkəmləndirmək, həm də ki yeni bilikləri əldə etmək məqsədilədir. Demek bu ölkənin adı gəlir, sizdə ərazisi gəlir, siz isə adını yazırsınız, dərhal yazırsınız. Bu ölkə Afrikanın ən inkişaf etmiş ölkə darıydı. Növbəti ölkə adı ölkəsidir. Turizmin çox güclü inkişaf etdiyi bir ölkədir. Kim adı ilk olaraq yazsa, o daha üstün biliklərə malik kimi qəbul olunur. Yəni qalib olur. Şimal Afrikadan bir ölkə. Bildiyiniz kimi qədim dövlətçiliyin nəslə malik olan bir ölkə. Görək. Misir. Növbəti ölkə. Yenə Şimal Afrika ölkəsidir. Neft sənayesinin güclü inkişaf elədiyi bir ölkədir. Görək. Adını yazın. Adını tez yazmaq. Yüksək birlikli olmağı əlamət. Sarı rəngdə verilən ölkə Afrikanın yeganə Cavan dağının yerləşdiyi ölkədir. Yəni Atlas dağlarının yerləşdiyi ölkə. Mərakeş. Cənub Afrikadan bir ölkə. O da neft ölkəsidir. Neft hasilatı. Ham neftin hasilatı üzrə fərqlənən ölkə. Angola. Növbəti ölkə. Afrikanın kasıb ölkəsidir. Bilirsiniz ki, Afrikada kasıb ölkələr çoxdur. Bu da növbəti kasıb ölkələrdən biridir. Nijer. Qala var Nijer, bir də var Nijeriya. Yəqin ki Nijeriya birazdan olacaq, o Nijeriya idi. Fərqlənirdin onu, fərqlidirlər. Cənub Afrikada bir ölkə gəlib, adını yazın dərhal. Canlı yayında izləyirəm sizi. Növbəti Şimal Afrika ölkəsi gəlib. Yaşıl rəngli gələn bu ölkənin adını qeyd edeyim. Liviya. Boğaz var orada, Madagaskar adasının Afrikanın arasında. Bu ölkənin adı da o boğazdan eynidir. Tapsas, Mozambik. Mozambik boğazı en uzun boğazıydı. Liviyanın cənubunda bir ölkə gəlib, yenə Afrikanın ən kasıb ölkələrindən biridir. Səhra ölkələrindən biridir. Çad. Sonra, bax bu ölkənin, sonuncu gələn yaşıl ölkənin, Afrikanın o mərkəzində çox adam okeana, Atlantik okeana çıxış olduğunu bilmir. Ama var. Kongo Demokratik Respublikası. Asaşı belədir. Sonra növbəti gələn, səhra rəngi gələn Qərbi Afrika ölkəsi, futbolun inkişaf elədiyi bir ölkədir. Didier Drogba'nın vətəni, Côte d'Ivoire. Növbəti bir Qərbi Afrika ölkəsi gəldi. Orada da çox güclü futbolçular oldu. Oradan futbolçular görmüşəm. Qani idi. Növbəti ölkə Misirin qonşusudur. Cənub qonşusudur. Sudan. Növbəti ölkə tamamilə demək olar ki, yaylada yerləşir. Şərqi Afrikada yaylada yerləşir baba ölkə. Efiopiya. Sonra Qərbi Afrikanın növbəti ölkəsi gəldi. Yenə dediyim kimi uşaqlar, adı ilk olaraq qeyd edilən qalib sayılır. Çünki siz adı qeyd edirsinizsə tez, demək ki, siz xəritədən istifadə eləmişsiniz. Bu əsl bilik bu sayılır. Əgər yarışmadan söhbət gedirsə, canlı yayın zamanı. Növbəti ölkənin adını qeyd edin dərhal. Mali. Sonra Afrikanın bayaq demişdim ki, ola bilər ki, o ölkənin adı gəlsin. Görək tapa biləcəksiniz. Qeyd edim ki, bu ölkə Afrika ən çox əhalisi olan ölkəydi. Nijeriya. Şimal Afrikada kifayət qədər, kiçik olmasına baxmayın, kifayət qədər iqtisadi gücü malik neft sənayesi inkişaf etdiyi bir ölkədir. Növbəti ölkə, Yarımada ölkəsi. Qeyd edeyim ki, ölkənin adı Yarımadanın adı ilə eynidir. Somali Yarımadası. Somali ölkəsi. Cənubi Afrikada sarı rəngdə bir ölkə. Dərhal yazın dostlar. Sizi gözləyirəm. Görək. Görək kimin gücü nədir? Yəni. Botswana. Sonra Sudanın cənub hissəsində olan ölkə. Çox maraqlı olacaq. Adı gəlsin, o barədə danışacağım. Də? Cənubi Sudan. Yəni qısa müddətə qədər onlar Şimali Sudanla, yəni Sudanla Cənubi Sudan eyni ölkə idi. Sonra da parçalandılar. Nigeriyanın qonşuluğuna bir ölkə gəldi göy rəngdə. Buyurun, Kamerun. Sonra Efiopiya. Cənub hissəsində Somalinin qonşuluğunda bir ölkə. İnsaniyyətin ən qədim yaşayış məskəni sayılan ölkələrdən biridir. Kenya, növbəti ölkə.
Qərbi Səhra idi, bəli. Sonra beşeriyetin beşiği sayılan ikinci bir ülke gelir daha doğrusu. İndi bunun adını yazın. Qeyd Tanzaniya. Növbəti ölkəyə baxaq. Ölkənin adını qeyd edin dostlar. Kongo'nun cənubunda, Tanzaniyanın cənubunda yerleşir. Zambiya. Növbəti Qərbi Afrikadan kiçik bir ölkə gəlib. Qeyd edeyim ki, adın yazın dərhal. Qeyd edeyim ki, bəzi lap kiçik ölkələr qaldı. Onu da sonra bir zaman sərf edib bütün dünyada olan ən kiçik saymaq üçün olan ölkələri yazacağım. Gvineydi bayaqcı ölkə. İndi gələn ölkə isə Kamerunun adını qoşdu Mar. Mar açılışı Mərkəzi Afrika Respublikası deməkdir. Car, Cənubi Afrika Respublikası, bir də var Mar, Mərkəzi Afrika Respublikası. Kongonun qonşuluğunda bir ölkə gəlib. Kongo Demokratik Respublikasının qonşuluğunda. Çox maraqlı olacaq, baxın. Kongonun qonşusunda kim olar uşaqlar? Maraqlıdır. Kongonun qonşusunda görürsən kim olar? Elə Kongonun özü. Sonra Gabon geldi. Bununla da deyəsən yekunlaşdı. Diqqətlə baxdığınızda görə, diqqətinizə görə təşəkkür edirəm. İradlarınızı, təkliflərinizi qəbul etməyə hər zaman hazıram. Ümid edirəm.